siz xeyr olsun dəyərliz izləyicilər hər birinizi xoş gördük sağlam ol verlişinin növbəti efir buraxılışından sizi salamlayırıq və bu gündə çox maraqlı mövzularla görüşünüzə gəlmişik odur ki nəzərinizə çatdırım ki ekrana yaxın əyləşin bizi izləməkdə qalın çünki verlişimiz canlı yayımlanır və bu 2 saat müddətində biz çalışacağıq ki sizi maraqlandıran bütün sualların cavabını elə bizdən eşidəsiniz dəyərliz izləyicilər nəzərinizə çatdırım ki əlaqə nömrələrimiz var siz bizə yaza və yaxud da ki zəng edə bilərsiniz odur ki mən əlaqə nömrələrimizi əvvəl dən xatırladım. Daha sonra isə mövzumuza keçid alarıq. 0522 336 70 72 nömrəli qaynar xəttimiz hər zamankı kimi aktivliyini qoruyub saxlamaqdadır. Buyurub zəng edə bilərsiniz və yaxud da ki 050 263 66 88 nömrəli WhatsApp ünvanımıza isə yaza bilərsiniz suallarınızı. Biz burada səsləndirəcəyik və əlbəttə ki, çox geniş və izahlı şəkildə cavablandıracağıq. Dəyərli izləyicilər, biz başladıq. Elə verilişimizin birinci saatında biz ürək çatışmazlığından danışacağıq. Ürək çatışmazlığı ümumiyyətlə nədir? Belə bir deyim var, ürəyinizi qoruyun çünki içində sevdikləriniz var. Hər bir kəs ürəyini mütləq şəkildə qorunmalıdır. Ancaq bəzən isə olur ki, bizdən aslı və aslı olmayan səbəblərdən ürəyimizdə hər hansı bir nasazlıq yaranır, müəyyən küt ağrılar, müəyyən sancılar olur ki, bunun da fərqinə varmırıq. Ancaq zaman keçiksə isə sən demə bu ciddi xəstəliklərin həqiqətən də siqnalı imiş ki, biz buna vaxtında baş qoşsaydı, bəlkə də gəlib ən pis hala çıxmazdı deyirik. Əlbəttə ki, bunun çündə bizim birinci Məqsədimiz ondan ibarətdir ki, sizi maarifləndirək, bizi izləyən, elə özümüzlə bərabər bizi izləyən tamaşaçılarımız da maarifləndirək ki, vaxtında xəstəliklərdən xəbərdar ola olaq. Qodu ki vaxtı çox uzatmayım dəyərliz izləyicilər qonağımı sizə təqdim edim. Əslində qonağım ə, tanışdır çünki ötən verilişimizdə də oldu. Məsələn studiyamızın qonağı ə, yenə də biz dəvət etdiyi həmin həkimdir çünki çox maraqlı ə, cavabları, çox maraqlı xəstəlikləri izah etmə tərzi var. Bunun üçün də biz Mingəçevir Şəhər Regional Hospitalın kardioloqu Anar Əliyevi yenidən studiyamıza də, dəvət etdi. Həkim xoş geldiniz. Vaxtınız xeyir olsun. Sağ olun. Çox sağ olun diqqətinizə görə minnətdarıq. İşlərinizdə gedək həkim. Görə. Şükür Allah şükür bitəri. Yaxşı yıxdıstı deyir. Yaxşı olsun doktor. Deyirik, işlərinizdə müvəffəqiyyətlər arzu edirik. Ümumiyyətlə doktor, bütün xəstəliklər cavanlaşıbdı. Bunu hər birimiz bilirik. Bütün xəstəliklərin artıq cavanlaşması hər kəsə məlumdur. Yaşadığımız mühitmidir, mü qidalanmamızdır. Mü bunların hamısı təkan verir ki, bu xəstəliklər cavanlaşıb. Xeyli. Elə ürək çatmamazlığı da bu xəstəliklərdən biridir. İstərdim ki, bu xəstəlikdən danışaq. Ümumiyyətlə ürək çatmamazlığı nədir? Niyə çün xəstəlik gün-gündən cavanlaşır? Ürək çaşmamazlığı deyəndə bizincə biz çaşmamazlıq terminini özünü başa düşəyin. Yəni çaşmamazlıq nədir? Çaşmamazlıq orqan öz funksiyasını normal yerinə yetirə bilməsidir deməkdir. Yəni ürək çaşmamazlığında da, yəni hər hansı bir səbəbdən ürək öz funksiyasını tam olaraq yerinə yetirə bilmir. Yəni toplamda ürək çaşmamazlığı deyilən bir xəstəlik yaranır. Yəni ürək çaşmamazlığının indi yaranma səbəbləri var, gediş D16 var, klinik əlamətləri var, proqnozu var, yəni nəticəsi var. Yəni bunların hamısı toplan bir yerdə müalicə tələb edən bir şeydir. Məsələn, ürək çaşmamızığının birinci biz yaranma səbəblərindən gələn uşağı. Gəlin birinci -hə. yaranma səbəblərini, yəni, nə üçün yara? Yaranma səbəbləri səbəbi ürəyin özünün işini ləncidən hər hansı bir səbəbdir. Məsələn, ürəyin öz funksiyasının gətirir ürəyin öz funksiyasının çatdırmamazlığına gətirib çıxarır. Yəni bu səbəblərdən ürəyin öz xəstəlikləri də ola bilər. Məsələn, keçirilmiş miyokard infarktı, miyokarditlər, qapaq qüsurları, anadan gəlmə və qazanılmış qapaq qüsurları, hər hansı bir ürək əselən damar aterosklerozları, ürək damarlarının trombotik zədələnmələri, aterosklerotik zədələnmələri, yəni ürəyin birbaşa birincili ürək xəstəlikləri. Bir də ki var, qeyri ürək, yəni ekstra kardial səbəblər. Yəni ürəkdən kənar səbəblərdir ki, məsələn bu səbəblərdən də birinci biz götürə bilərik ki, məsələn qan azlığı, adi anemiya, dəmir çatışmazlığı qanda GG maqlobin azlığı ilə müşayiət olunan çox qan azlığı xəstələri var ki, burada ürəyin özünün qansızlaşması yaranır. Yəni hər dəfə mən ə, belə bir söhbət eləyirəm xəstələrlə ki, ya ürəyin damarı tutuldu bura qan çatmadı, ya da ki, damar tutulmuyor, damarda qan yoxdur bura qan çatmamazdı. Yəni ikisinin də bir yerdə səbəbi ürəyin qansızlaşmasıdır. Yəni bu səbəblərdən də ürək öz funksiyasını yerinə yetirmə qabiliyyəti azalır. Məsələn keçirilmiş, məsələn indi qan azlığını qoyaq qırağa, zob xəstəlikləri Aha. Zob xəstəliyi yayılmış bir xəstəlikdir ki, məhz əslində daimi ürək döyüntüləri ilə müşayiət olunan bir xəstəlikdir. Yəni bir vaxt ki, ürək döyünü, ürək döyüncüsü normalda 60-90 arasındadır. Sadəcə zob xəstələrində döyündür sayının daimi olaraq yüksək qalması ürəyin özünün qidalanmağını pozur. Bu da nəticədə gəlir ürəyin funksiyasını zəiflətməyinə Doktor, səbəb olur. Doktor, buradan bucür sual meydana <coughs> çıxır ki, düyünlü düyünsüz zob, hansı daha çox ürəyə təsir göstərir? O, düyünlü düyünsüz zob terminlərində bizsiz əsas qanda olan yəni hormonlardır. Uh -huh. Yəni yod çatışmazlıqlarıdır. TSH deyilən bir hormon daimi nəzarətdə saxlanılmalıdır. Uh -huh. Yəni zobun növündən aslı olmayaraq TSH hormonların zədələri var, təsirləri var ki, orqan və sistemlərdə qidalanma sistemini pozur. Uh -huh. Yəni gətir orqanın özünün funksiyasını tam olaraq yerinə yetirilməməyinə gətirib çıxarır. Yə yəni, fərq yəni, yoxdur. Onu səbəbdən uh -huh. aslı deyil, sadəcə xəstəlik varsa nəticə Maraqlı olur. Yəni nəticədə ürək əzələsi, yəni zədələnə bilər və özünün yığılma qabiliyyətini salar aşağı. Hı -hı. Məsələn, sonra biz deyə bilərik ki, məsələn, ürəyin öz xəstəliklərlərinə əsas götürülür, ürək çaşqınmazlığının səbəbi kimi. Yəni öz xəstəliklərinin damar divarlarının atest qorulatıq, zədələnmələri, trombozla, tromblarla tuturulması, Yəni bunların hamısı ürəyin lokal olaraq bir nahiyəsini tutursa, həmin yer işləməməyə başlayır. Yəni işləmirsə, yəni infarkt deyilir ki, yəni infarkta gətirib çıxaran bir səbəblər də olur. Yəni həmin yer işləməməyə başlayır. İşləmədiyisə başqa yerlər o işi öz üzərinə götürmək qabiliyyəti var. Bir müddət kompensasiya edir, yəni çatdırır, dözdürür. Dekompensasiya mərhələsinə gəlir. Müəyyən vaxtdan sonra o götürülür, vəzifənin özüsünə götürən hissə də başlayır çatdırmamaya. Mənim bir səbəblərlə gəli nəticədə ürək çaşmaması dərinin yaranmasına gətirib çıxardı. Aha ürəy çatışmazlığı olduğunu bildik, yaranma səbəbləri məlum oldu, doktor. Ümumiyyətlə ə, bu zaman diaqnoz necə qoyuldu? Diaqnoz qoymaqda, qoymaqda birinci-birinci səbəblərdən danışdıq, sadəcə klinik əlamətlərindən də danışaq ki, yəni diaqnoz qoyulmağına bizə köməkdir. Əlamətlər əlbəttə. Diaqnoz qoymağa bizə köməkdir. Məsələn, səbəb kimi biz hipertaniya xəstəliyini götürə bilərik birinci. Aha. Yəni diaqnoz əsaslandırılıb gətirib çıxaracaq sözü. Yəni hipertaniyə xəstəliyi uzunmüddətli təzyiqin yüksək səviyyədə qalmasıdır. Bunu hamı bilir. Yəni yüksək təzyiq fonunda ürək öz qab işləmək qabiliyyətini bir müddət kompensasiya edərək saxlaya bilər. Bir müddətdən sonra ürək əzələsində müəyyən yorğunluq yaranır. Məsələn, kompensasiya mərhələsində o hipertrofiya deyilən Bir ri remodelləşmə yaranır ki, ürək öz modelindən çıxır. Yəni ürək əzələlərinin divar qalınlaşmaları əmələ gəlir, hansı ki, təzyiqə qarşı güc toplasın deyənə, təzyiqə qarşı işləsin deyənə. Yəni remodelləşmə hipertrofiya yaradır. Hipertrofiya da bir müddətdən sonra divar qalınlaşır, qalınlaşır, yəni gücə qarşı işləyir. Bir müddətdən sonra başdır nəzilməyə. Nəzilmə vaxtında başdır ürək əzələsinin, ürək boşluğunun, boşluğunun genişləməsi yaranır. İç boşluğu genişlənir. Rentgen müayinəsində də, ekokardioqrafik müayinələrdə də görülür ki, cəmi buna genişlənmə deyir. Yəni ürək boşluqlarının genişlənməsi yaranır. Yəni ürək boşluqlarının genişləməsi də ürək yığılma gücü az azalır və baş verir ürək çatışmazlığı əlamətləri meydana çıxmağa. İlk əlamətlər o, adi vaxtlarda yox, yəni yalnız fiziki gərginlik zamanında tənginəfəslik Ürəy çaşmamasızlığının ilk əlamətidir. Sonra baş verir təngnəfəsliklə bərabər ürək döyüntülərinin sayının daimi artmış vəziyyətdə qalması. <coughs> Məsələn, adi hallarda sağlam adam da olsa, müəyyən naqrusqaya düşsə döyüntü 1-5-10 vurğu arta bilər. Ancaq daimi vəziyyətdə, sakit vəziyyətdə də, daimi vəziyyətdə də döyüntünün sayının artmağı ürəyin özünü müəyyən bir, bir naqrusqada işləməsini göstərir. Müəyyən bir tələbat var ki, əzələni işləməyini, yəni ki, o da döyüntü sayının artmağı ilə özünü göstərir, kompensasiya edir. Yəni bu vəziyyətlərdən ilk əlamət kimi təngnəfəslik, ürək döyüntüsünün daimi vəziyyətdə artmış qalmağı ilk əlamət kimi görsənə bilər. Müəyyən mərhələləri var. Məsələn, ilk mərhələlərdə belə əlamətlər görsən ürək çaşmamasına, sonrakı mərhələlərdə öskürək. Hə. Yəni belə bir termin də var, öskürək ürək çaşmamazlığının ilk əlamətlərindən biridir. <coughs> yəni öskürək nə vaxt yaranır? Ürəyin naql gücünün işinin artması zamanında, əvvəl vaxtlarında. Ürəyin işinin atması zamanında tənginəfəsliklə bərabər öskürək əlamətləri. Sonra ürək döyünməsinin artma əlamətləri. Bir müddət 2-ci, 3-cü mərhələ hissəndə xəstələr bu şikayət edirlər ki, uzanan vaxt öskürəyim yaranır. Yəni oturmuş vəziyyətdə ölsürəklər olmur. Yalnız başını yerə qoyur, yəni uzanır, yatmağa uzanan kimi xırda-xırda əvvəl kiçik-kiçik ölsürəklər yaranır. Sonra bu daimi hala keçir. Bir axır stadiyalarda xəstəni məcburi oturaq vəziyyətinə gətirib çıxadır. İlk əvvəl xəstələr deyir, məsələn, şikayət elirlər ki, əvvəllər alçaq yerdə yata bilirdim, uzanırdım. Sonra deyirəm ki, alçaqda yata bilmirəm, həm ölsürək tutur, həm təngin nəfəs çoluram. Məcburan başımın altına qaldıram. Yəni belə bir əlamətlərlə, şikayətlərlə gəlirlər. Yəni bu ilk əlamətlərdən göstərə bilərik bunu. Sonrakı mərhələlərdə özü başdır, ayaqda, aşağı ətraflarda deyək də, ayaqlarda şişmələr, tənginəfəsləyin artmağı, ağciyərin ətəklərində durğunluq deyilən bir əlamət yaranır, boğulma hallarının əmələ gəlməyi. <coughs> yəni durğunluq nədir? Ürək öz funksiyasını yerinə yetirə bilmir, yetirə bilmədiyinə görə periferiyada olmuş Məsələn, yığılmış toplanmış qanı ürəyin bir funksiyası adına nədir? Bizə ürək nasos funksiyasıdır da, sorma qabiliyyətidir. Hı -hı. Yəni o sorma nasos funksiyasını normal yerinə yetirə bilməyəndə periferiyada yığılmış qan qanı qaytarıb dövrana çəkə bilmir. Çəkə bilməyəndə də dövranda aşağı ətraflarda ödem yaranır, bir də ağciyərin ətraflarında durğunluq deyilən bir şey yaranır. Yəni bu durğunluğun özü də o xəstələrdə gələcəkdə boğulma, hətta ağciyər plevra pərdələri arasına mayədən belə yığıla bilər. Nəyin yəni, üşəlamətlərlə bunlarla başlaya bilər. Əlamətlərini üçün. dinlədikdən sonra diaqnoza keçid alınır. Diaqnoza keçid alınır. Yəni diaqnoz qoymaq üçün indi birinci anamnez toplanılır. Nə vaxtdan başlayıb xəstəlik, nə ilə nə əlaqələndirirsiniz, təxmini nə vaxtı, hansı hallarda sizdə hansı xəstəliklər keçirmisiniz, hansı hallarda bu vəziyyətlər yaranır. Yəni anamnez toplanır. Əvvəllər keçirilmiş xəstəliklər Məsələn, ə, soruşuruq ki, məsələn, əvvəllər ancaq həstəyləcəmlər, xəstələrin əksəriyyəti təzyiqin olmağından şikayət edirdi ki, falan uzun müddət təzyiqim olub-olub, sonra nəticədə belə vəziyyət yaranıb. Sonra bir diaqnoz qoymırdı, anamnezi topluyuruq, şikayətlərinə qulaq asırıq, müəyyən instrumental metodlara sonra müraciət edilir. Məsələn, kardiqramma. İndi hər yerdə kardiqrammada, yəni sırf ürək çaşmamasığın dəqiq diaqnozu qoyulmasa da, dolayı əlamətlər var ki, məsələn, əvvəllər keçilmiş ürək xəstəliyi elektrokardioqrafik yolla müəyyənləşdirilir, yəni bilinir və klinik əlamətlər də onun üstünə gələrək diaqnoz qoyulur. İkinci variantda əgər əvvəllər heç bir ürək xəstəliklərindən şikayəti olmuyursa, ürək çaşmamazlığı bu adamda qəflətli, yaxud da ki, qısa bir vaxtda yaranıbsa, yəni elektrokardiogrammada yalnız aşağı voltaj göstərəcək. Yəni amplitudaların, amplitudaların ölçülərinin xırda olması. Bu da ürəyin vurma gücünün az olması ilə dəlalət eləyir. Sonra biz bu diaqnoz qoymaq üçün eko müayinəsi eləyirik. Yəni eko müayinəsində atım fraksiyası deyilən bir göstəricisi var. Yəni atım fraksiyası nədir? Atım fraksiyası ürəyin sistol və diastol vəziyyətlərində toplanmış və qovulmuş qanın həcminə uyğun olaraq, yəni müəyyən bir faiz hesablanır. Yəni bu faiz hesablanmalarında gün dəqiqlik həcmi var, sutqalıq həcm var. Yəni bunların hamısı ürəyin işi üçün bir göstəricidir, lazımi bir göstəricidir. Yəni atım fraksiyasının müəyyən bir faiz rəqəmi var. O rəqəm normadan aşağı olursa, dəlalət eləyir ki, yəni ürək çaşmamazlığından əlamətdir. Məsələn, ümumi göstəricilərdə 50% biz götürürük. Məsələn, 50%-dən aşağıdsa, ürək çaşmamazlığının bir əlaməti kimi verə bilərik. Ancaq 50%-dən yuxarıdısı ürək çaşmamazlığı əlamətləri yoxdur deməkdir. Ürək çaşmamazlığının bir dəndi hamsını bu atım fraksiyasına aşağı olmağına yükləməyək. Atəmin fraksiyasının normal olmuş halları da var ki, məsələn, atəmin fraksiyası normaldır, ancaq ürək çaşmamazlığı var xəstədə. Bu hallarda biz ikincili başqa bir xəstəliyi axtarmalıyıq. Məsələn, Hı -hı. digər xəstəlik, digər şu. xəstəlik. Məsələn, Hı -hı. indi hazırda o, birsa pandemiya halına düşmüş COVID xəstəliyi, koronavirus xəstəliyi birbaşa miyokardit əlamətləri ilə göstərilir çox vaxtı. Məsələn, miyokardit, yəni Ürək əzələsinin virusdan zədələnməsi bu halda deyək. Bir də mikroblarla, yəni bakteriyalarla da zədələnməsi var ki, bakterial miyokarditləri də var ki, keçirilmiş hansısa bir xəstəlikdir, virus xəstəliyi idi mi, mikrob xəstəliyi idi mi? Varssa, xəstəliyin öz əlamətləri ilə bərabər ürək çaşqınmazlığı əlamətləri də olur. Yəni bu ürək çaşqınmazlığı əlamətləri ürək xəstədir demək deyil. Sadəcə bir, o biri keçirilmiş xəstəliyin bir əlaməti kimi ürəc çatışmazlığıda gəlib çıxır ortalığa. Yəni o bu halda birinci öz əsl xəstəliyi müalicə olunmalıdır ürək güvətəndirici pey aparatlarla bir yerdə. Yəni bu hallarda çox vaxt atım fraksiyası düşməyə bilər. Normal atım fraksiyalı ürək çatışmazlığı xəstəlikləri var ki, normal atımdan olur, amma o xəstədə ürək çatışmazlığı əlamətləri verir. Ürək çatışmazlığının Doktorun bəli. Sözünüzü yaddaınızda saxlayın çünki tamaşaçımızlar. Xəttə gəlin çox gözlətməyəy. Əştiririk sizə buyurun. Alo. Alo. Salam, salam Günnar xanım, hər vaxtınız xeyirli olsun. E, salam, səsiniz gəlmir. Zəhmət olmasa rejissorumuzdan xahiş edək, içəri səs versin. Alo. Hı? Bəli, buyurun. Alo. İşləyirsiniz mərhəm xanım. Bəli, işləyirsiniz, buyurun. Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir olsun. Sizi narahatlaya bilmədim. <coughs> buyurun Samira xanım, rahat etmirsiniz, xoşdur. Buyurun, biz də sizi salamlayırıq. Alo, salam. Eee, salam doktor. Salam. Ə, xalada üzr istəyirəm, belə xəstəlik var, ürək çatışmazlığı. Biz ona elə bir kardio qrammasını yoxlatdıq Gəncə Beynəlxalq Xəstəxanasında. Onda dedilər ki, yəni sizdə ürək böyüyür. Yəni biz sizə də bir müraciət etmək istəyirdik. Yəni bunun mənası varmı? Ürək necə böyüyür? Yəni elə bir şey varmı xəstəlik? Mən bayaq izah elədim onu. Yəni ürək böyüməsi var hə. Dilatasiya deyirik. Bəli. Yəni dilatasiya deyirlər. Yəni ürək böyümə əlamətləri ilədir. Sadəcə ürək öz funksiyasını genişləndir deyə böyüdə funksiyası düşür aşağı. Yəni yığılma qabiliyyəti düşür aşağı, gücü düşür. Onda da ürək çatışmazlığı yaranır. Düzdür? Yəni elə bir şeylər var hə. Sadəcə indi xəstənin özünü görüb bilmək olardı. Yoxsa bu nə səbəbdən yaranır? On, on, yəni müalicənə e, mümkündü mərcəsi, yəni əməliyyatsız falan belə olar mı? Loğh xəstənin özünlə görüşməsi heç kim deyə bilməz. Sadəcə amma hər cürə yolu var. Yəni nə yoxdur ki? Atın fraksiyası düşürsə müəyyən müalicə metodları var onu qaytarmaq üçün. Hə. Başqa sualınız varmı Samira xanım? Xeyr, çox sağ olun, çox sağ olun. Ha. Təşəkkürlər. Təşəkkürümüzü bildiririk. Buyurun doktor, davam eləyin. Fikrinizi buyurun davam eləyin. Diaqnostikasından danışırdıq. Hə, ürək çatışmazlığında məsələn Bəli, atım fraksiyası ilə çox danışdıq. Yəni atım fraksiyasının düşmüş halı var, atım fraksiyasının normal halı var. Sadəcə bunlarla ürək çatışmasının diaqnoz qoymağa bizə kömək eləyir. Bir şey də demək lazımdır ki, ürəyin məsələn müəyyən sistolik Deyir, ürək diastolik deyir, ürək çaşılmazlığı, diastolik dəri ürək çaşılmazlığı. Yəni bu növlərdir ürək çaşılmazlığının növləridir. Diastolik ürək çaşılmazlığı çox az hallarda rastımıza gəlir. Ən çox bu ürək əzələsinin qalınlaşma variantında, yəni belə deyək, tip 2 hipertrofik variantlarında ə, ürəyin diastolası pozulur. Mm -hmm. Yəni ürəyin özünə qan doldurma qabiliyyəti pozulur. Mm -hmm. Belə bir variantdan yana yəni, ən çox rastımıza gələn ürəyin sistolik ürək çaşılmazlıqlarıdır. Yəni ürək qanı qova bilmir. Belə bir variantdır. Ən çox rast gəlinənlər ürəyin qanı qova bilməməsi qabiliyyətinin aşağı düşməsi ilə gedən ürək çatışmazlıqlarıdır ki, bunlarda da əksər hallarda ürəyin atımı düşür aşağı. Yəni qovma qabiliyyəti qanı tam qova bilmir və qovma qabiliyyəti ilə düşməsi ilə bərabər yaranır. Yəni qan qova bilmir. Müəyyən orqanlara lazımi perfuziya verir, yəni lazımi qədər qan çatdıra bilmir. Ürək çatışmazlığı ikincili yaradır böyürək çatışmazlığını. Məsələn, gəlir böyrəyin özünün qidalanmağı üçün, böyrəyin özünün qanının zəngin çatdırılması üçün ürək normal güc qabiliyyətinə malik olmalıdır. Müəyyən təzyiq var ki, məsələn, böyrək arteriyalarında o təzyiq yaranmasa, böyrəyin süzməsi azalır. Yəni böyrəyin sidik ifrazı, əmələ gətirmək sidik ifrazı əməliyyatının qabiliyyəti düşür aşağı, bədəndə maye toplanıntıları əmələ gəlir. Mm -hmm. Məsələn, bu mürəkkəb toplanıntılardan da biz qan ürək çaşılmazlığını müalicə etmək üçün müəyyən siddi qovucuları lazımi qədər dozada saxlamalıyıq. Hətta lazım olsa dozanı altından artıra bilərik. Yəni nəticədə böyrək çaşılmazlığı əlamətləri əmələ gəlsə, bu ürək çaşılmazlığından ağırlaşmış variant kimi 1. Böyrək çaşılmazlığının da ikincili gəlir qəşulur. Yəni xəstənin ümumi vəziyyətinin daha da pisləşməz kimi, yəni nəticələr verə bilər. Bu hallarda hər iki orqan nəzarəti ilə müalicə olunmalıdır. Məsələn böyrək bir müalicə olunmalıdır, ürək bir müalicə olunmalıdır. Yəni nəzarətdə qalmalıdır. Sonra beyin funksiyaları da pozulur. Yəni beynin qan dövranında pozulur. Perfüziya yoxdur, başın müəyyən təzyiqi yoxdur, ürək müəyyən güclə bilmir qanı dövranə qovmağa, başın qidalanmağı da pozulur. Pastil beyin atrofiya əlamətləri, beynin pozğunluqları. Görsünüzmü, balaca bir 300-350 qram çəkisində olan bir orqan bütün orqanları idarə edir. Yəni ki, məsələn, ürək müəyyən təzyiq əmələ gələ bilmirsə, məsələn, beyin qidalanmır, göz qidalanmır, böyrək qidalanmır, ətraflarda başqa qidalanma pozğunluqları yaranır, ürə çəşməcilik xəstələri gəlir, deyir, şikayət edirlər, əli ayağı buz kimi olur, soyuyur. Yəni bu nədir? Bu periferiyaya qanın normal dövrəllətdirilməməyinin bir nəticəsidir. Hı -hı. Əlbəttə, məsələyimiz <coughs> orqanizmin motor funksiyasının yerinə yetirən <coughs> ən vacib orqandır deyə bilərik. Doktor, ümumiyyətlə ürək xəstəlikləri, xüsusilə də ürək çatışmazlığı hansı yaş qruplarını əhatə edir? Yəni ən gənc pasiyentin sinici yaşı var? Yox, gənc yaşlarda ürək çatışmazlığı yalnız anadan gəlmə ürək qüsuru varsa, məyən indi yeni doğulmuş uşaqlardan hal-hazırda rast, yəni tez aşkarlanır deyə vaxtında məsələn ona yardım olunur, vaxtında müalicə taktikası tətbiq olunur. Yəni elə vəziyyətlərə gəlib çatmır. Ancaq bilinməyən hallarda, məsələn, indi nəyisə səbəbdən, hansısa bir səbəbdən yerində olmuş uşaq yoxlanılmayıb. Məsələn, burada anadan gəlmək ürək qüsuru olub, ürək qüsuru aşkarlanmayıb. Məzəl aşkar ona da qarşı tədbir görülmür. Müəyyən 6-8 yaşından sonra başlayır həm adamlarda, həm uşaqlarda. Əgər o da qusurun dərəcəsi var da, yüksək dərəcəlidirsə də, 8 yaşından zaddan başlayır belə büdcəşılmaz əlamətləri verməyə. Yəni orada da aşkarlanıb gənədə aşkarlanıb lazımi tədbir görülsə geriə qayda bilər. Görülməsə də ürəy əzələlərində genişlənmələr yaranır, klap kameralarda böyümələr yaranır. Yəni bu böyümələrinə nə çəkim ürəy çatmazlığı, hətta körpə yaşlı uşaqlarda da olur. Ancaq böyüklərə gələndə müəyyən o, staj lazımdır. Məsələn, müəyyən yaş stacı lazımdır, xəstəlik stacı lazımdır ki, ürəy çatmazlığı yarana bilsin. Hər durdun, hər xırda bir, məsəl üçün xəstəliklərdən ürəy çatmazlığı yaranma ehtimalı çox azdır. Yalnız ağır infeksion xəstəliklərdə infeksion toksiki miyokarditlər olur. Məsələn, onda hə cavan adamlarda ürək çatmazlığı əmələ gələ bilər. Birdə ki revmatik qüsurlar. Məsələn, revmatik qüsurlar yaranır o körpə yaşlarından Uşaqlarda qızdırma halları, boğaz zətinin, angina dedikdə, yəni hı hı. boğazın iltihabı, boğaz zəti varsa, tez-tez xəstələnirsə, yəni onlar o hallarda reumatik xəstəliklər yaranır orqanizmində, uşaqda. Bu reumatizmanın nəticəsi kimi qapaq qüsurları yaranır. Qapaq qüsurlarından sonra müəyyən tədbirlər mi, müalicəmi almazsa, o klapan qüsurları gələcəkdə hə ürək kameralarında müəyyən dəyişikliklər verib, ürək çatışmazlığı yarada bilər. Yaş gətirəndəki hansı yaşlardan ən çox yaşlı adamlar üçün xəstəliyə çəkməməzə, cavan adamlar üçün xəstə deyil. Doktor, irsiyyət burada nə dərəcədə rol oynayır? İrsiyyət rol oynayanda, yəni müəyyən ilsi xəstəliklərin nəticəsi kimi gətirib çıxara bilər. Məsələn, ilsi biz ən çox irsiyyətin üstünə deyirik ki, yəni ailəvi xarakterli hipertaniya. Yəni təzyiq nəsli xarakterli ola bilər, yəni ki, bir-birindən nəslən-nəsilə ötürülə bilər. Yəni müəyyən genom gen səviyyəsində proseslərdirsə, yəni bunu tam demək olmaz. Ancaq ailəvi xarakterli ürək xəstəlikləri çox olur. Məsələn, təcili xəstəliyi ailəvi xarakterli kimi keçir. Sonra bu məsələn infarkta meyllilik xəstəliyi kimi, yəni ailəvi xarakter kimi qiymətləndirilir. Yəni ailələr var ki, nə hamısı ürək xəstəlilərindən xəstədir. Hı -hı. Yəni ən çox kişi kişi nəslindən ötürülür belə şeylər. Yəni kişi nəslində görsənir. Yəni qadın tərəfindən çox rastanan rastlanılmır. Yalnız qadınlar tərəfindən rastlanılan təcizdir, hipertaniyadır. Sırf ürək tromboemələ gətirməsi infarkta meyllilikdir. Bəzi xəstələrdir ki, məsələn, bunlar hə kişi əsliyinən ötürülür, amma da ailəvi xarakterlik daşıyır. Yalnız ürək kardiomiopatiyalar var ki, ürək kardiomiopatiyalar deyildi, yəni kardiomiopatiyaların ürə çaşılmazlığı ilə nəticələnmə variantı çoxdur. Yəni məsələn ən çox Rusiyalında dilatasiyon kardiyomiyopatiyadır, ürək boşluqlarının genişlənməsi ilə gedir. Yəni bu bir balaca hə irsiyyətə bağlamaq olur. Yəni bu hall halların özü də dilatasiyon kardiyomiyopatiyanın özünü də biz deyə bilərik ki, müəyyən nəsli irsin bir əlaməti kimi götürürük irsiyyətdə var deyə. Yəni ailəvi xarakter kimi babada da olub, atada da olub, oğulda da olur. Yəni bunu da qiymətləndirə bilərik deyə bilərik. Amma təmiz irsiyyətlə bağlılıq meyllilik var irsiyyətdə. Yəni irsi xəstəlikdirmi deyə bilmərik. Məyilli var. Doktor, gəlin biraz da xroniki ürək çatışmazlığından danışaq, e, sonra daha sonra isə kəskin ürək çatışmazlığından danışarıq. Buyurun. Xroniki ürək çatışmazlığı deyəndə, yəni ümumiyyətlə xroniki hal, xroniki hal. Bir xəstəliyin 3 aydan çox davam etmə variantlarında, 3 aydan çox davam etmə variantlarında biz deyə bilərik ki, Bu xəstəlik daha keçib xroniki xala. Yəni Hı -hı. kəskin dövrdən keçib xroniki xala. Yəni xroniki ürək çatışmazlığı ümumiyyətlə keçirilmiş miyokad infarktından sonra daha çox rastımıza gəlir. Hı -hı. Yəni vaxt keçdikcə miyokad infarktından zəre ürək əzələsinin ürək əzələsi ölür infarktda. Yəni öz yığılma qabiliyyətini itirir. Yəni bir müddətdən sonra yerində çapıq əməliyyat edilir. Çapıq Əzələ toxuması kimi yığılma qabiliyyəti olmadığına görə ürəyin işində çatışmazlıqlar yaranır. Müddət-müddət zaman keçdikcə o çapığın funksiyası, məsələn, başqa yerli əvəz çapığın işini, çapıq olmuş yerin işini öz üzərinə götürən başqa bir yer olur ürəy əzələsinin. Yəni ondan da o öz də o, o yerdə öz funksiyasını azaldır. Bu istədi xroniki hal kimi uzun müddətli davam edən ürək çatışmazlığı verir. Bu uzun müddət davam edən ürək çatışmazlığına ən çox şikayət iki haldan olur, iki şeydən olur. Birinci, tez yorulma, ümumi zəiflik, halsızlıq. İkincidəki ət ətraflarda ödem, yəni bir də ağciyərlərdə durğunluq verdiyinə görə xəstənin uzanmış vəziyyətdən tez qalxıb oturma Yəni daha da alçaq yer başını alçaq qoyub yata bilməmək, yəni hündür hallarda, hündür vəziyyətdə yatmaq. İlk əlamətlərlə qan keçəcəyi uzun müddət bu halda gedir. Yəni belə hallarda xəstəliyin müalicəsi yox, sadəcə xəstəliyin daha da ağırlaşmasın deyə, ondan da pis vəziyyətlərdə, yəni ağırlaşmalar olmasın deyə müəyyən müalicələr, dərmanlar tətbiq olunur. Bəs yaxşı, doktor, kəskin ürək çatışmazlığında? Kəskin ürək çatışmazlığı kəskin ürək çaşmamazı hansısa bir kəskin xəstəlik fonunda yaranır. Məsələn, kəskin ağciyər arteriyasının kəskin trombozu, ürək damarlarının kəskin trombozu, yəni kəskin miokard infaktı, yəni bu hallarda hə xəstə kəskin bir xəstədir, kəskin xəstəlik fonunda kəskin ürək çaşmamazlığı yaranır. Hı -hı. Ölüm hallarına gələndə kəskin ürək çaşmamazlığından ölüm xronik ürək çaşmamazlığından ölümdən çox plas taşır. Yəni tez ölə bilər kəskin və hallarda xəstə. Doktor, ümumiyyətlə ə, biz qeyd elədik, kəskin ürək çatışmazlığı, kroniki ürək çatışmazlığına məlumat verdiniz, ancaq mənim üçün də çox maraqlıdır ki, kəskin halın kroniki hala keçmə ehtimalı nə dərəcədə ə, belə deyək, yüksəkdir. Ümumiyyətlə xəstəlik o kəskin ürək çatışmazlığının kroniki hala keçmə ehtimalı demək olar ki, çoxdur. Mhm. Məsələn ürək çaşılmazlığının kəskin variantının əmələ gəlməyinə səbəb olan bir xəstəlik. Aha. Hə, gələcəkdə əgər o xəstəlik məsələn kəskin ürək çaşılmazlığı əlaməti ilə başlayıbsa, sadəcə olaraq miyokardin vaxtı. Məsələn miyokardin vaxtı hansısa bir böyük damarın əhatə elədiyi bassenidir. Yəni tun böyük damarın tutulması ilə gedirsə, əhatə elədiyi zona böyükdüsə, yəni böyük biz deyirik ki, geniş ocaqlı, yayılmış infarkt. Hı -hı. Məsələn, böyük bir yerə tutursa, ilk əlamətlər kimi kəskin sol mədəciy çatışmamazlığı əlaməti ilə gedirsə, yəni bu adam indi bir az pis gəlməsən ölməyib, sağ qalıbsa, o kəskin variantdan çıxırsa, çalacaqdır bir müddətdən sonra. Yəni bir sahənin böyüklüyü ilə əlaqəlidir bu. Yəni bir müddətdən sonra orada xronik üre çəkimazlığı mütləq yaranır. Hı -hı. Yəni kəskin ürək çaşılmazlığı variantı ilə başlamış infarkt, kəskin sol mədəciyi çaşılmazlığı başlayan infarkt, indi yəni, müalicə olur, xəstənin həyati təhlükəsi, sovuşdurulur, yəni xəstə sağ qalır. Sadəcə olaraq bir müddətdən sonra bu həmin o yerdə, o yerin funksiyasının zəifliyi ilə əlaqəli, yəni tutulmuş bir yerin funksiyasında zəifliyin ilə əlaqəli xroniki ürək çatışmazlığı yaranır. Aha. Doktor, zəngimiz var. Zəngimizi Hı. qəbul edək, yenidən davam edək. Eştiririk sizi, buyurun. Salam əlbəttə, xeyr olsun. Hər vaxtınız xeyir. Eee, bənim telefonumdan axtarıb gəyə bilərsiniz. Aha, buyurun Bəhruz bəy. Çox gözəl müzakirələrinizi də biz izləyirik sizi. Həçmə bir sualım olacaq. Təşəkkürlər. Bəs bu ürək əzələsinin zəiflədən infeksiyalar barəsində də bizə məlumatlandırardınız. Bu nə infeksiyalar kimi də əzələnin zəiflədir? Hansı infeksiya var? Bu barədə bizə məlumat verədin, rəhmət olmasın. Sərf egesizi, sırf infeksiyanın adı araqlandırılır, yoxsa? Yox, ümumiyyətlə hansı infeksiya var, ümumidir. Onda Başa düşdük. Onda siz elə bütün infeksiyaları fikirləşin ki, bütün infeksiyalar ürək əzələsinə birbaşa zədələyici təsir göstərir ürək çatışmazlığına gətirib, ürək çatışmazlığına gətirib çıxarda da bilir o halda ki, yəni infeksiya tam axıra qədər normal müalicə olunmur. Yaradıl yəni, həkimdən də asılıdır. Aradır, həkimdən də çox də şey asılıdır. Sadəcə olaraq infeksiyalar var ki, məsələn sadəcə infeksiyanın virulentlik, yəni xəstəliyin törətmə qabiliyyəti var da, güclü halda xəstəlik yaradırsa, yəni o müalicəni də birinci bilsiniz həkimlə nə tələb olunur. Həkim müalicəni yazır, xəstə tam tamlığında müalicəni eləməlidir. 1 aydan sonra mən niyə sağalmadım? Yox. Qanazlığına da gətirib çıxardır. Daha... Qanazlığına da gətirib çıxardır, bəli. Qanazlığının özü də gətirib ürə çaşmamazlığına çıxardır. Başa düşürə biləcəyəm. Başa düşürəm. Çox sağ olun. Sağ olun. Sağ olun. Təşəkkürlərimizi Təşəkkürlər. Təşəkkürlərimizi bildiririk. Təşəkkürlər. Doktor, ümumiyyətlə kəskin hansı xroniki hala keçməyindən danışırdıq? Buyurun, davam eləyin, xəstənizin. Hə, i̇ndi bir şey də var ki, xroniki ürək çatışmazlığının indi kəskin variantı bildiyi, xroniki vəziyyətlərə keçir. Yəni xroniki ürək çatışmazlığının da bir əlaməti olur ki, yəni kəskinləşmə fazaları. Hı -hı. Yəni kəskinləşmə fazaları. Hı -hı. Yalnız, xroniki ürək çatışmazlığında xəstədə Mütləq arterial təzyiq daimi nəzarətdə qalmalıdır. Hipertonik krizlər deyilən bir hallar olur. Yəni arterial təzyiq qəflətən yüksəlir. Hipertonik kriz ağciyər ödemi, yəni xroniki vəziyyətin, xroniki ürək çatışmazlığının kəskinləşməsi. Yəni bu hallarda da ümumi o, bətir, xəstənin ümumi vəziyyətində güclü dəyişikliklər gedir. Yəni xəstədə pisləşmələr olur, qorxu hissi yaranır. Məsələn, qorxu hissi nədir? ölüm qorxusu hissi. Hı -hı. Yəni buz kimi soyuq tər gəlir, xəstədə təcili qibetanə də təcili qalxır, qəf lətəndə enə bilər və xəstənin vəziyyətini ölümə qədəv gətirib çıxarda bilər. Yəni kəskinləşmə məni xroniki ürək çatışmazlığının bütün kardioloqların bir əməli, bir məqsədidir ki, xroniki ürək çatışmazlığının müalicəsində kəskinləşmə hallarının tezliyini azaltmaq. Məsələn, o biri var ki, həftədə bir dəfə tutaq, 10 gündə bir dəfə, tutaq, bir də var, ayda bir dəfə, ildə bir iki dəfə. Yəni remisiyalarda da xronik ürək çatışmazlığında kəskinləşmə fazalarının o tezliyini azaltmaq xəstənin ömrünü uzatmaq deməkdir. Hı -hı. Yəni nə qədər az-az kəskinləşmə halları olursa, o qədər də xəstənin ömrü bir balaca uzanmış olur. Hı -hı. Doktor, ümumiyyətlə istər ürək çatışmazlığı, istərsə də digər xəstəliklər olsun ki, ə, məsələ həmin xəstəliklərdə ə həyat şəraiti mühüm, ə, mühüm rol oynayır. Çünki ə, burada qidalanma əsas rol oynayır. Ürək çatışmazlığı ümumiyyətlə həyat tərzi necə olmalıdır? Həmin xəstələrə nələr tövsiyə edirsiniz? Nə, necə qidalanmalıdırlar? Necə bir tək, həyat tərzi keçərlər? Əgər tərzi birinci Aha. ürək çatışmazlığı xəstələri bütün digər xəstəliklərdən fərqli olaraq özlərinə daha diqqətli olmalıdırlar. Sadəcə olaraq tək qidalanma yox hətta gün ərzində keçirilmiş hadisələr Hı -hı. günün necə keçməsi, yuxu rejiminin, yuxunun necə olması ürək fəaliyyətinə əlavə təsirlər var ki, məsələn, gərginlik, beyin gərginliyi idi. Məsələn, yuxu pozğunluğu varsa, bir adam gecə yatmıyorsa, beyin yorğunluğu yaranır. Hı -hı. Əsəbdir, stresdir, bunlar hamısı ürək xəstəlikləri üçün birinci şərtdir. Məsələn, birinci biz bunu qorunmalıyıq. Yəni daha sonra qidalanmaya deyə bilərik. Məsələn, qidalanma rejimində də ən, ən əsas şey suduz muvaziləsinin tənzimləməkdir. Əgər xəstələrdə o şişməq deyək, ətroqlarda doktor fikrinizi yadınızda hı? saxlayın çünki zəngimiz var Olsun. yenidən. Əştirə sizi buyurun. Alo, salam, salam. Ə buyurun sizi təqdim edin. Ə salam, Əlix salam. Mən bu hissədən zəng edirəm. Bilirsiniz Buyurun, çox gözəl. İsmi Rədilaləbay İsmira. Aha, buyurun Esmirə xanım, buyurun. Mən ıı, Ana doktora təşəkkür eləmək istəyirəm. Həm öz adımla, həm də ki həm də müalicə edən xəstələrin adından. Hələ 2011-ci ildə birinci dəfə də mən həkimə müraciət eləmişdim. Yəni ki çox savadlı həkimdir. Yəni ona görə təşəkkürümü bildirmək istəyirəm və xəstələrə də məslirəm ki, həkimə müraciət edərlər. Təşəkkürlər Simra xanım, bu cür diqqətiniz üçün təşəkkürümüzü bildiririk. Həkim yəqin ki, xan pasiyentimiz olubdu, dəstə öz təşəkkürünü bildirir. Müraxım, <gülüyor> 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 təşəkkürlər. Başqa sualınız, <laughs> başqa sözünüz varmı? Xeyr, çox sağ olun. Uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkürlər. Bizi izləməkdə qalın. Təşəkkürümüzü bildiririk. Buyurun, həkim davam edəyək. Həyat tərzindən danışırdıq hə, ki, belə xəstələrin özlərinə daha çox kömək etmək üçün əsas fikri vermək lazımdı. Yəni qidalanma rejimində suduz müvadiləsini tənzimləmək birinci şərt idi. Yəni suduz müvadiləsi deyəndə biz həmişə xəstələrə tövsiyə edirik ki, maye qəbulunu azaltsınlar, duz qəbulunu azaltsınlar. Çünki adi indi mən sadə bir dildə izah eləyəcəm. Yəni duzu qoysan stolun üstündə bir gün qalır. Gecə səhər baxırsan, su duz nəmlənib. Hı -hı. Yəni bu adi xörək duzunun özünə maye çəkmək qabiliyyəti var. Yəni xörək duzunun indi bilmirəm, gecən verilişdə mən dedim ya demədim, heç bir analizlərdə xörək duz aşkarlanmır. Hı -hı. Bu məsələn, o sidiya analizi verirlər ki, de, biz də həkimlər də xəstələrə tövsiyə edirlər ki, duzluq yeməklər qəbul eləməyin, yəni belə xəstələr üçün. Sadəcə olaraq Duzlu yeyənin qəbulunun ürək xəstələri üçün ziyanı var. Böyrək xəstələri üçün demək olmaz. Ürək xəstələri üçün də onun ziyanı odur ki, duzun özünün maye çəkmək qabiliyyəti, damar divarlarında ödem yaratmaq qabiliyyəti və damarlarda da damar mənfəzinin daraltdırmaq qabiliyyətini yerinə nəticələnir, gəlir, çıxır. Yəni duzlu, duzsuz qidalanmalıdırlar. Məyən orqanizmin tələbat yeri var ki, məsələn, mayesiz də, susuz da qalmaq olmaz. Yəni bədənin müəyyən o tələbatı ödənildikdən sonra artıq mayə qəbulunu azaltmaq. Hı -hı. Sonra fiziki gərginliyə gələndə, yəni ürək çatışmazlığı xəstələri onsuz da gərginlik, gəlgim biliş görə bilmirlər. Yəni öz aktivliklərini azaldırlar. Yəni belə bir hallarda məsləhətdir ki, ürəyi məşq elətdirsinlər niyədir. Yəni ürəyin məşq elətdisində, yəni ürəyə o hərəkət eləyə bilmirəm, tökşürəm, boğuluram, yeriyə bilmirəm. Yəni bu hallarla çox şikayətlər var. Yəni onun elə yaranmağının səbəblərindən də biri ürəyi passivləşdirməkdir. Yəni ürəyi də çox passivləşdirmək olmaz. Yəni ən ağır ürək əməliyyatdır deyək ki, yəni miyokard infarktından bu sad hal hazırda aorta koronar şuntlama, stentləmə, yəni bir-birə bir -birə -birə əməliyyatlardan çıxan xəstələr var. Yəni o xəstələrə ilk tövsiyəmiz piyada çoxlu gəzməkdir. Yəni bu şərt o deyil ki, yəni gəzməyə nəyə görə deyirik? Yəni söhbət odur ki, gələcəkdə ürək çaşmamazlığının yaranmasın deyənə deyirlər onu, deyirik. Məsələn, ürəyin məşqidir. Ürək nə qədər au, aktiv aktiv həyat sürən insanlar deyilir, məsələn, oturdu, passiv, oturaq həyatı, peylənmə, bunlar hamısı ürəyi passivləşdirir. Yəni ürəyi aktivləşdirmək, ürəyi naqrusqalara qarşı dözümlüyü artırmaq deməkdir. Gərginnliyə qarşı dözümlüyü artırmaq deməkdir. Yəni bu təbii bir misal çəkmək istəyirəm. İndi o məsələn heyvana tələmlər desək, bu hamının tanıdığı, gördüyü itlərdir. Bir də at. Məsələn, itin həyat tərzi gün ərzində gərgîn keçir. İndi düz danışaq də. Gün ərzində gərgin keçir, yuyulur, qaçır, əsəbləşir, yəni kiməsə hücum çəkir. Əsəbləyi at nəyinir? At tam sakit hərlənir. Ona görə Amma atın dəyəni atı... hə demək olar ki, həyat tərzi gərgin keçir. Onda çox çəsmir, çox keçmir. Sadəcə müəyyən bu atı hə indi bəlkə də cəmaət pis qəbul eləyər mənim bu danışdığımı sözü, <laughs> ancaq bu elmi zəhatı da var bunun. <laughs> Məsələn O atı uzun müddət passiv-passiv saxlayan adamlar qəflədən gücə salır, qaçırdırsan, dəyənən kimi at ölür. Bu nədən irəli gəlir? O məsələn, indi psad kinolara da baxırıq da, müəyyən kinolarda da görürsüz, məsələn, o at müəyyən uzun müddət yəriməc at dəyənən kimi yıxılır, ölür. Hı -hı. Yəni onun səbəbi ürəyin aktivliyə uyğunlaşmamasıdır dözümlə uyğunlaşmamasıdır. Yəni atlarda mekadin vaxtı olur, çox hallarda rastlaşır. Yəni bunu baytar həkimləri daha yaxşı bilər. Ancaq itlərin müayinələrində belə bir hal rastlaşmayıb. Əhə. Yəni hər ikisi heyvandır da, hər ikisi belə deyək, ancaq orqanizm orqanizmdir. Ürək-damar problemləri bütün canlılarda ola bilər. Məsələn, indi mən nəyi gətirirdim? Sadəcə hərəkətdə olmağın orqanizm üçün xeyrindən danışmaq lazımdır. Hı hı. Məsələn, xeyri də odur ki, daimi orqanlar məşq eləməlidir. Məsələn, ürəyin məşqi, fiziki aktivliyi artırmaq, birdən birə gücə salmaq yox, asta-asta -asta artırmaq. Yəni müəyyən aktivlik yaratmaq. Bir də ki, ürəyə ziyan olan nə varsa ondan çəkinməklər. Üçün, məsələn, ürəy ziyan olanlarda məsələn günh həyat təzi bir Hə, e, stres gərgin OSAS deyilən bir sistem var bədəndə, simpat adrenal sistem. Simpatik parasimpatik sinir sisteminin üstündə qurulub insan həyatı. Hı -hı. Məsələn nə təriz simpatik parasimpatik sinir sistemi biri aktivlik siniridir deyirəm mən, biri passivlik siniridir deyirəm mən. Məsələn simpatik sinir sistemi artır, adrenalin qanda artır, ürək fəaliyyəti, ürək döyünmələ artır, damarlar döyür büzülür, ürək döyüntüsü artır, orqanizm pis vəziyyətlərə düşür. Bütün perfuziya, bütün orqanların qidalanmağı pozulur. Parasimpatik sinir sistemlə nəyin edilir? Bunlar əksini eləyir. Məsələn, artmış döyüntüləri azaldır. Məsələn, döyüntü damar büzülürsə damarları genişləndirir. Yəni bu hal hardan irəli gəlir? Beyin fəaliyyətindən. Hı -hı. Yəni qəbul olunmuş siqnallardan və bu siqnallar da ürək-damar sisteminə ötürülür ürək damar sisteminin fəaliyyətində dəyişikliklər göstərir. Yəni birinci bu. İkinci, məsələn, ürək damar sisteminə ziyan eləyən faktor nədir? Ən çox istifadə olunan, məsələn, evlərdə, yəni indi demirəm, keyfiyyət, kəmiyyət, keyfiyyət söhbəti var. Tünd çay. Mhm. Kofe. Yəni, məsələn, tünd çaydır, kofedir, ürək döyünür. Kafein deyilən bir bir şey var ki, bütün hamı tanıyır da. Yəni iynə də var, tabletkada var. Yəni kafein də Kofein niyə daim ürək-damar sistemini gərginlikdə saxlayır? Yəni döyüntü sayını yüksək saxlayır. Yəni bir orqandakı normadan artıq nə qədər döyünə bilər ki, ha nə vaxtsa yorulur. Gör hələ, gör hələ normal döyüntü 60-90 arasıdır. Məsələn, müəyyən hallarda döyüntü qalxır 120-130, daimi 120-130 ürək döyüntüsü ilə bu ürək nə qədər dözəcək? Bir müddətdən sonra başlayacaq döyüntü sayını da azaltdacaq, özü öz fəaliyyətini normal görməməyə başlayacaq. <laughs> Artıq gücü yetməyəcək. Gücü yetməyəcək o gərginnliyini saxlamağa. Sonra siqaret tütün istifadəsi, yəni istifadəsi, yəni ki, bunların özünün məsələn nikotin, nikotin ürək damar fəaliyyəti üçün yəni ziyanlı bir şeydir. Sorada həddən artıq məsəlçün, o, ki, Hı -hı. məsələn o xolesterin tərkibli qidalar var ki, məsələn o tüt, rus dilində zlavapotribli deyirlər. Yəni həddən artıq çox səvadə. Məsələn, indi yağ turşuları var ki, doymuş, doymamış yağ turşuları var ki, yəni hal-hazırda o istehsal olunan yağların tərkibini düzgün normal qaydada istehsalına fikir verilir ki, yəni orqanizm üçün ziyanlı olmasın ə o da ən çox məsələn ziyanlı o xolesterin təciblər bitki yağlarında olmur deyənə, məsəl hamı meyllənir bitki yağlarına. Heyvani mənşəli yağlardan bacardığıca az istifadə etmək. Belə belə bu kimi yəni rejimlərə düzgün riayət olanda ən azından insan ömrü uzanır da. Xeyri budur. Əlbəttə, qidalanma burada çox rol oynayır. Xüsusilə də meyvə tərəvəz yemək. Mən də dedim ki, meyvə tərəvəzlərdən də məsələn elələrini seçim eləmək lazımdır ki, Aha. ürək məndə ürək ürək fəaliyyəti üçün deyirəm, yəni ürək fəaliyyətinə xeyirli olanlar olsun. Məsələn qaysı əri, qara kişmiş. Hı -hı. Yəni ən çox sonra o hansı ki, tərkibində kali, maqniy lazıngin Bir şeylər varsa, meyvə tərəvəzdir, yəni gündəlik istifadə etdiyimiz qida məhsullarından varsa, bilin ki, bunlar ürək-damar sistemi üçün xeyirli bir şeydir. Aha. Təşəkkürlər doktor. Təşəkkürümüzü bildirdik ki, gəldiniz, yenə də suallarımızı cavablandırdığınız üçün və dəyərlisiz. Ləcə bir də anızənə çatdırım ki, qonağımız Mingəçevir şəhər regional xospitalın kardioloqu Əliyev Anar həkimidir. Müzik